Beynəlxalq Biznes Forumunun 25-ci forumu Bakıda keçiriləcək. Bu barədə anlaşma memorandumunu Kobiyanın idarə heyətinin sədri Orxan Məmmədov və forumun sədri Erol Yarar imzalayıblar. Forum çərçivəsində Azərbaycanın əlverişli biznes və investisiya mühitinin xarici investorlara tanıdılması, iş adamları arasında birbaşa biznes əlaqələrinin qurulması, Qarabağın investisiya imkanları barədə təqdimatın keçirilməsi nəzərdə tutulur. Həm Türkiyədən, həm dünyanın bir neçə yerindən gələcək iş adamları burada həm Bakının investisiya potensialından xəbərdar olacaqlar və əlbəttə ki, bu həm qardaş ölkə, həm başqa IBF-in törəmə şirkətlərinin və ölkələrindən olan şirkətlərlə imkan yaradacaq ki, Azərbaycanın həm ticarət ilişkilərindən bilgili olsunlar və bizə imkan yaradacaq ki, biz ticarət potensialımızı genişləndirək. 1995 yılından beri dünyanın dört bir tarafında MÜSİAD'ın kurucusu olduğu Uluslararası İş Forumu'nun uluslararası toplantılarını yapıyoruz. Dünyanın dört bir tarafında Malezya'dan Mısır'a, Fas'tan Bosna Hersek'e kadar yaptık. İnşallah bu yılda davet üzerine Bakü'de Kobiye ile beraber bunu gerçekleştireceğiz. Kardeş ülke Azerbaycan'la beraber burada inşallah bütün dünya iş adamlarını Bakü'ye getireceğiz.